Azərbaycanda pandemiya ilə mübarizə çərçivəsində görülən tədbirlər nəzərə çarpacaq nəticələr verir. Məhdudiyyətlər tədricən aradan qaldırılır, ölkə post-pandemiya dövrünə hazırlaşır. Məhz bu baxımdan 500 milyonluq auditoriyası olan məşhur Formula 1 yarışının və futbol üzrə Avropa çempionatının 4 oyununun Azərbaycanda keçirilməsi mühüm əhəmiyyət kəsb edir. Mən bir məsələni də toxunmaq istəyirəm ki, birincisi Azərbaycan hər zaman və xüsusən də son illərdə belə mötəbər tədbirlərə ev sahibliyi etmişdir. İstər Avroviziya mahnı müsabiqəsi, istər Avropa oyunları 2015-ci ildə keçirilmiş, 2017-ci ildə keçirilmiş İslam həmrəyliyi oyunları ilə Formula 1 yarışlarının bir neçə mərhələsinin Azərbaycanda keçirilməsi eyni zamanda Azərbaycanın dünyaya həqiqətlərinin çatdırılması, Azərbaycanın inkişafının, Azərbaycan xalqının nə qədər tolerantlıq dəyərlərinə önəm verdiyini və Azərbaycanın nə qədər inkişaf etdiyini bütün dünyaya çatdırmaq baxımından çox vacib məqamlar idi. Digər bir tərəfdən, əgər biz bu illər ərzində ölkəmizə gələn turistlərin sayının illər üzrə statistik göstəricilərinə nəzər salsaq, görərik ki, doğrudan da belə mötəbər tədbirlərinin ölkəmizdə keçirilməsi ölkəmizə turist axınının davamlı şəkildə inkişaf etdiyini göstərir. Cavid Osmanov bildirir ki, Azərbaycanın pandemiyadan sonraki turizm mövsümünə və Qarabağı turizm məkanına çevirməyə hazırlaşdığı bir vaxtda bu tədbirlərin rolu böyükdür. Belə geniş auditoriya Azərbaycana imkan verir ki, həm vətən müharibəsindən sonra azad edilmiş torpaqlarda aparılan bərpa quruculuq işləri barədə dünya ictimaiyyətinə məlumat çatdırsın, həm də turizm potensialını nümayiş etdirsin. Əlbəttə ki, bildiyimiz kimi bütün dünyada koronavirus pandemiyası duyan edildi və bütün dünya ölkələrinə koronavirus pandemiyası çox mənfi təsir göstərirdir və xüsusən də iqtisadiyyatın turizm sektoruna çox mənfi və çox böyük zərərlər vermişdir. Eyni zamanda nəzərə alsaq ki, Azərbaycan ölkələrdəndir ki, məhz koronavirus pandemiyasına qarşı çox effektiv mübarizə tədbirləri apardı və artıq ölkəmiz yanvar ayından da vaksinləşmə tədbirləri müəyyənləşdirib həyata keçirilirdi və ölkəmiz tədricən artıq post-pandemiya dövrünə qədəm qoyur və digər bir tərəfdən də ən vacib məqam ötən ilin sentyabr ayının 27-sində başlanan və 44 gün davam edən vətən müharibəsindəki Azərbaycanın parlaq qələbəsi və bu qələbədən cəmisi 6 ay keçməsinə baxmayaraq Azərbaycan dövləti toparlana bildi və belə mötəbər və milyonlarla, 10 milyonlarla, 100 milyonlarla izləyicisi olan və çox maraqla izlənilən belə mötəbər tədbirlərə ev sahibliyi etməyə başladı.